Salam, real intervyu efirindədir. Tarixin dərsləri sübut edir ki, tarixi ədalətli bəlgərar edən qüvvə elə tarixi ədalətsizliyə düşər olmuş millətlərdir. Amma bu heç də bütün xalqlara və millətlərə nəsib olan bir amil deyil. Azərbaycan xalqı tarixe ədaləti bərpa etdi və daha bir gerçəklik, daha bir reallıq təqdim etdi ki, bu da Zəngəzur dəhlizidir. Bəli, bu gün Zəngəzur dəhlizinin açılması artıq reallığa çevrilib. Çünki Zəngəzur bizim dedə-baba torpağımızdır. Hansı ki, 101 il bundan əvvəl bizim əlimizdən zorla alınmışdı. Prezident İlham Əliyev də son müsahibəsində bu məsələni xüsusi vurğuladı. 101 il bundan əvvəl Azərbaycan xalqının əlindən alınmış Zəngəzura biz xalq olaraq qaydadacağıq. Elə Zəngəzurdan danışacağıq. Onun tarixi köklərindən bu gün söhbət açacağıq. Qonağımız isə tarihçi Nəsman Yaqubludun. Nəsman müəllim hər vaxtınız xeyr olsun. Hoş gördük. Nəsman müəllim, Zəngəzurun tarixi kökləri Azərbaycana məxsusdur və bu həmişə belə olub. Gəlin bu tarixi köklərdən başlayaq. Yəni Zəngəzur qədim Azərbaycan torpağı kimi. Bəli. E, Əvvəla qeyd etmək istəyirəm ki, Sovetlər Birliyindən sonra qalan bir sıra həll edilməmiş, dondurulmuş problemlərdən biri Zəngəzurdur. Yəni biz Qarabağda əldə etdiyimiz uğurlardan sonra indi ciddi şəkildə Zəngəzur haqqında düşünürük və baxıb görürük ki, bizim tariximizdə bir çox belə problemlər var ki, bunlar həllini gözləyir. Bu həllini gözləyən problemlərdən də biri bayaq siz də qeyd etdiyiniz kimi Zəngəzur Zəngəzur problemidir. Zəngəzur dəhlizi problemidir. Təkcə Zəngəzur dəhlizi yox, ümumiyyətlə Zəngəzur problemidir. Çünki tarixə diqqət yetirsək, tarixi faktlara müraciət etsək görəcəksiniz ki, Zəngəzurun heç bir zaman ermənilərə aid olması faktına rast gəlmirik. Zəngəzur tarixin həmişə Azərbaycan ərazisində olub, Azərbaycanın ərazisidir. Azərbaycan xalqı burada yaşayıb və bu bizim doğma torpağımızdır. Sadəcə olaraq 1920-ci ildə <coughs> noyabr ayının 30-da Azərbaycan Kommunist-Bolşeviklər partiyası məcburi şəkildə məcburən onlar məcbur edildilər, yığıldılar və bir neçə saatın içərisində qərar qəbul etdilər ki, Zəngəzur verilsin ıı, Ermənistana. Və Zəngəzurun bir hissəsi verildi Ermənistana. Təxminən 7000 kvadrat kilometrlik bir ərazinin 3700 kvadrat kilometrə qədəri ayrıldı, verildi Ermənistana, qalan hissəsi isə qaldı Azərbaycanın tərkibində. Amma bu verilən hissənin azərermənlərə heç bir aidiyyəti yoxdur. Yenə də çox maraqlıdır ki, nə üçün verildi? Çox maraqlıdır ki, həmin vaxt ə, bilirsiniz ki, ə, Ermənistanda ə, Sovet hakimiyyətinin qurulması Azərbaycanla nisbətən bir qədər gecikdirildi. Və həmin vaxt ermənilər situasiyadan istifadə etdilər, bir təziq vasitəsi kimi istifadə edib bizdən torpaqlar ələ keçirdilər və biz də ə, ə, Ermənistanda Sovet hökumətinin qurulması, möhkəmlənməsi xatirinə fikir verirsiz məhsul müzakirə gedib Zəngəzurun verilməsində. Bəli. Ermənistanda Sovet hakimiyyətinin qurulması və möhkəmlənməsi xatirinə biz ordakı güya başfeviklərə bunu bir hədiyyə edirik ki, Ermənistanda Sovet hökuməti möhkəmlənsin. Görün nə qədər əsas olmayan bir fikir əsasında Ermənistan Zəngəzur Ermənlilərə verilir. Amma başqa bir məqam da vardı ki, Türkiyə ilə Azərbaycan arasında əlaqəni də kəsmək Məsələsi də ortaya qoyuldu sonrakı illərdə. Çünki bu proses 10 il davam etdi. Səngeyə yazılım verilməsi bu görünən tərəfi idi. Mən Bəli. dediklərim görünən tərəfi idi, amma bunun arxasında ciddi, daha ciddi problemlər yaşandı. Bax, onlardan gəlin açıqlayaq. Arxə görünən problemlər ondan ibarət idi ki, həm Türkiyəni, həm də Naxçıvanı Azərbaycandan ayrı vəziyyətdə saxlasınlar. Azərbaycanın ayrılmaz Əsas məsələ buydu. Bəli, tərkib siyasəti olan Naxçıvan Azərbaycandan ayrı düşürür. Biraz da geniş yanaşanda Türkiyə ilə Azərbaycanın əlaqələrinin kəsilməsi. Bu prosesə həyata keçirildi. İkinci bir məsələ ondan ibarət idi ki, ə, həmin vaxtda Azərbaycan da Azərbaycana başçılıq edənlərin əksəriyyəti artıq ermənlər idi. Ermənlərin burada ciddi təsir imkanları yaranmışdı və onlar bundan istifadə etdilər və anti-türk əhval-ruhiyyə yaratmaq üçün, həm də Türkiyə əleyhinə əhval-ruhiyyəni gücləndirmək üçün və başladılar bu cür prosesləri həyata keçitməyə. Və bir qədər sonra biz artıq digərlərlə rastlaşdıq. Dağlıq Qarabağ Muxtar Vilayətidir yaradıldı. Naxtəvanın artıq ayrılması, söhbət Ermənistanə verilməsi prosesləri başladı. Yəni Zəngəzur birinci e, məsələ oldu ki, ermənilər buna nail oldular, Azərbaycandan qopardılar. Mən Sovetlər Birliyini nəzərdə tuturam. Bir az sonra Qarabağ məsələsi, Naxtəvan məsələsi gündəmə gəldi. Yəni təhlükəli e, bir proses başladı Zəngəzurla. Hətta 30-cu illərə qədər məsələn Qafan rayonu faktiki olaraq Azərbaycan ərazisində olub. Bu 30-cu illərə yaxın dövrlərdə, təxminən 20-ci illərin sonunda artıq verildi. Yəni bununla da artıq yekunlaşdırdılar Zəngəzurun verilməsini. Azərbaycan torpaqları ilə böyük oyunlar gedirdi. Bu oyunların arxasında həm ə, Rusiya başfevikləri dururdu. Sovet başfevikləri belə. Sovet başfeviklər. İkincisi isə Erməni başfevikləri yox, daşnaxtçıları dayanırdı. Çünki mən o dövrün sənədlərinə baxmışam, bu Erməni başheviklər ki deyilir, bunların 90%, 99% daşnaq daşnaqçılardır. Daşınaq, Hətta onların bir sənədini tapdım mən. Bir siz nə yazdılar həm sənəddə? Həm sənəddə yazdılar ki, sən lazım gələn anda başheviksən, lazım gələn anda daşnaqçısan. Fikir verirsiniz. Lazım gələn anda daşnaqçısan, daşnaq. Bəli, lazım gələn anda başheviksən. Və bunlar o dövrdə Dağlıq Qarabağ ərazisində xüsusən özlərinin gizli kitabxanalarını qoruyub saxlayırdılar. Gizli toplantılarını keçirirdilər. Bunlar daşnaqçılar idi. Amma çox maraqlıdır ki, bunların ciblərində həm də Komunist Partiyasının, Başhevik Partiyasının biletləri çıxırdı. Məsələ, yəni bir cibində bəli. gəzdirirdi daşnaqçının partiyasının biletini. Bir cibində gəzdirirdi Başhevik Partiyasının biletini və nəticədə Azərbaycan torpaqlarını bunlar ələ keçirirdilər. Digər bir məsələyə biz diqqət yetirəcəyik. Azərbaycan Respublikası dövrünə. Azərbaycan Xalq Cümhuriyyətinin bəli, dövrünün. Xalq Cümhuriyyəti dövrünə Zəngəzurun ermənilərə aid olması haqqında heç bir sənəd yoxdur. Əksinə, o qədər əsaslı sənədlər var ki, Zəngəzurun Azərbaycan olması haqqında. Məsələn, məsələn bu məsələni üzərirəm, <coughs> bu, bu xəritəyə baxaq. Bəli. Zəngəzur qəzası göstərilib. Bu yeri gəlmişkən 1918-20-ci illər Azərbaycanın, yəni Azərbaycan bəli. Xalq Cümhuriyyətinin xəritəsidir və Nəsmə müəmmə, siz təbii ki, daha bunu doğru şəkildə izah edirsiniz ki, 1920-ci ilin yanvar ayının 15-də Antanta tərəfindən tanınmış xəritə bu olubdu. Bəli. Dünya səviyyəsində. Və Zəngəzur burada faktiki olaraq Azərbaycan ərazisi kimi, ərazisi kimi tanınıb. Bəli, 1920-ci ildə Azərbaycan ə, <coughs> nümayəndə heyəti <coughs> Versal sülh müqaviləsində, Fransa'da keçirilən Versal sülh, Versa -Sülh müqaviləsində Azərbaycan Respublikası adından <coughs> Bax bu xəritəni təqdim etmişdilər dünya dövlətlərinin ə, demək olar ki təsdiqinə. Yəni, burada əməllər yoxdur. <coughs> Ermənistan da burada yoxdur. Bəli, Azərbaycan defakt olaraq, defakt olaraq 23-ə qədər dünyanın aparıcı dövlətləri tərəfindən Amerika Birləşmiş Ştatlarıdır, Fransadır, İngiltərədə və digər dövlətlərdir. Və bu ərazi ilə tanınıb defakt olaraq Təbidir ki, bir qədər sonra de yure tanınması nəzərdə tutulurdu, amma təəssüflər olsun ki, Azərbaycan 1920-ci ilin aprelinin 27-sində işğal edildikdən sonra onun de yure tanınması mümkün olmadı. Amma nə daxli var ki, de fakt olaraq bu xəritə ilə bu, bu ərazi bu xaritə, ilə Bəli, Azərbaycanın xəritəsində Bəli, 114 min kvadrat kilometrlik ərazi, 96 min kvadrat kilometrlik mübahisəsiz ərazi, 14 min kvadrat kilometrlikdə mübahisəli ərazi hətta, olaraq Bəli, hətta özür istəyirəm, hətta mübahisəli ərazi kimi göstərilən ə ərazilərə də yenə də Zəngəzur düşmür. Zəngəzur düşmür. Yəni. İndi diqqət yetirin ki, o vaxtları İngilislərin burada nümayəndələri vardı. General Tomson İngiltərə İngilislərin burada nümayəndəsi idi və onun öz imzası ilə, onun öz göstərişi ilə də Xusrov bə Sultanovun ə, Qarabağın general qubernatoru olması faktı təsdiqlənmiş. Və Qarabağın general Qarabağ general qubernatorluğu ərazisinə daxil idi o dövrdə Şuşa Cəbrayil, Cavanşir bölgələri və bu bölgələrin hamısı Azərbaycanın əraziləri idi. 4 qəza daxil idi da, da, Qarabağ General Qubernatorluğuna və Xosrovbə Sultanov da Qarabağın General Qubernatoru idi. İndi ikinci bir fakta diqqət yetirək. Bəli. Diqqət yetirək Xosrovbə Sultanovun Zəngəzur bölgəsində yaşayan xalqlara müraciətinə 1919-cu -19 ilin fevral ayının 11-ində Xosrovbə Sultanov həm də Zəngəzurun, həm Cəbrayilənin, həm Şuşanın, Cavanşir bölgəsinin qəzəlarının qubernatoru kimi bu bölgənin əhalisinə müraciət edir və bu ərazinin Azərbaycan ərazisi olduğu faktını xüsusi olaraq vurğulayır. İndi diqqət yetiririk digər bir məqama. O məqaməyə diqqət yetiririk ki, 1918-ci ilin dekabr ayının 7-sində Azərbaycan parlamentinin açılışı olur. Və Azərbaycanın çox görkəmli nümayəndəsi olan Əhməd bəy Ağoğlu Zəngəzurdan deputat seçilmişdi Azərbaycan parlamentinə. Zəngəzurdan deputat və sonra bir neçə bizim millət vəkilimiz də Zəngəzurdan seçildi. Yəni bura bizim ərazidir. Əgər bizim ərazisi də oltsa necə olardı ki, burdan Azərbaycan parlamentinə deputat, millət vəkilləri seçilirdi. Yəni demək istəyirəm, özdə Əhməd bəy Ağoğlunun Azərbaycan parlamentində Zəngəzurun millət vəkili, Zəngəzurdan millət vəkili kimi çıxışı var. O çıxışda Əhməd bəy oğlu çox təsirli çıxışlar edir, sözlər söyləyir və bu ərazidə ermənlərin törətdiyi cinayətlər vurğulanır. Çünki o dövrdə Andranik Türkiyədən qaçıb gələn Andranik başına 5000, 6000, bəzi məqam bəzi sənədlərdə 7000-ə qədər silahlı qoşun yığıb Zəngəzur bölgələrində özünün qətliamlarını törədib. Hətta Qaraqeynecdə də orada məyən fəaliyyət əməlləri var idi. Bəli, orada fəaliyyətləri vardı. Üzdən rəq fəaliyyətləri. Yerli əhaliyə qarşı 100-dən çox kəndi dağıtmışdılar onlar. 4400-ə qədər qadın və uşaq qətli etmişdilər Zəngəngəzur bölgəsində. Amma burada bir məqamı qeyd edirik ki, Azərbaycan ordusu böyük fədakarlıqlar göstərirdi, böyük qəhrəmanlıqlar göstərirdi və Zəngəzur'a biz tam nəzarət edirdik. Zəngəzur bizim nəzarətimizdə idi, çünki Azərbaycanın qəhrəman ordusu, qəhrəman əsgərləri döyüşürdü, savaşırdı və ermənlər qoymurdu burada özlərinin ərazilərinə daxil etsinlər Zəngəzuru. Bax, belə proseslər getməkdə idi. Ona görə də mən həmişə Zəngəzur məsələsinə gələndə bircə faktı demək istəyirəm ki, 1920-ci ilin noyabrın 30-undakı qərar ləğv edilməli idi. Bu qeyri-qanuni bir qərardır əsas olmayan bir yəni, qərardır. Bu qərar, bəli, ləhv olunmamalı. Hüquqi əsası bu, yoxdur bu qərarın. Sovet dövləti artıq yoxdur. Bəli, bu Sovet dövlətində olmuş, süni şəkildə yaradılmış bir e, qərar, bir bölgədir. Ermənlərə məxsusluq məsələsi qəbul edilən bir qərardır və süni şəkildə qəbul edilən qərarın hüquqi əsası yoxdur. Və həmin qərarda yeri gəlmişkən Azərbaycan Kommunist e, Balşevik Partiyasının həmin dövrün təbiri ilə desək, bir nümayəndəsinin belə imzası yoxdur əslində. Bəli, çünki o dövrdə bilirsiniz, hələ mən bir, bir qədər də əvvələ gedəndə yenə faktlar çıxır ortalığa. İndi siz deyirsiz, mən xatırlayıram, ə, Çar Rusiyası dövrünə qayıdaq. Çar Rusiyası dövründə də Zəngəzur Azərbaycan ərazisidir. 1868-ci ildə Yelizavetpol quberniyası yaradılanda həmin əraziyə bəli, daxil olmuşdur. Bəli, Zəngəzur daxil idi həmin Yelizavetpol quberniyasına və bizim ərazimiz idi. Burada şübhəli bir məqam yox idi. Və əhalinin tərkibinə qayıdaq, kəndlərə qayıdaq. 149 kəndin Çant Türklər kəndidir. Türklərin, Azərbaycanlıların yaşadığı kəndidir. Təxminən 90-a qədər kütlər yaşayırdı o ərazidəki kəndlərdə. 80-ə qədər də sonradan köçürülən ermənilərin hesabına kifayət erm qədər böyük rəqəmlərdir Bəli, bunlar. Bəli, erm erməni kəndləri vardı. Fikir verin, yenə nisbətdə bura bizim ərazidir. Bura bizim torpağımızdır. Bəli, prezident onu qeyd elədi sonuncu müsahibəsində ki, biz 101 il bundan əvvəl Azərbaycan xalqının əlindən alınmış torpaqlara Zəngəzurə qayıdacağıq. Yəni Bəli. bu artıq tarixi zərurətdir. Bəli. Və digər tərəfdən də əslində ə, bax siz qeyd edirsiniz 1920-ci ilin 30 noyabr ə, demək qərarını ə, əslində həmin qərarın özünə belə bu müddətdə əməl olunmadı çünki o qərarə görə Azərbaycan o dəhlizdən mütəmadi olaraq istifadə etməli idi bax bu 30 il ərzində həmin qərar da faktiki olaraq Ermənistan tərəfi əslində Sovet Dövlətinin qərarını da qüvvədə saxlamayıb və Bəli. bu səbəbdən də həmin qərar qeyd etdiyiniz kimi əslində qeyri qanuni bir qərardır. Bu gün qüvvədən düşmüş bir qərardır. Bəli, indi diqqət yetirəm. 1920-ci ilin noyabrın 29-unda Azərbaycan e, Ermənistan so Ermənistanda Sovet hakimiyyəti qurulur. Bəli. Onlar Ermənistanda Sovet hakimiyyəti qurulmasını 29 noyabrda edirlər. 30 noyabrda Zəngəzur verilir Ermənistana. Yəni bu şərtlərlə danışıqlarla gedir. O dövrdə ermənlər e, hələ Sovet hakimiyyəti qurulmamışdan, yəni 29 noyabra qədər məndə sənədlər var. Danışıqlar aparırlar və şərtlər irəli sürülürlər. Bizə bu torpaqları verməlisiniz bizə bura əraziyə qayıtmağımıza imkan yaratmalısınız. Onda biz müqaviməti dayandıracağıq Sovet hökumətinə qarşı və Sovet hökumətinin Ermənistanda qurulmasına razılıq verəcəyik. Fikir verirsiz şərtlərə Azərbaycan torpaqları ilə bunlar şərtlər irəli sürülürlər. Ona görə də bu qərarın heç bir hüquq əsası yoxdur. Və bu bir daha sübut edir ki, əslində isə daşnaqlar faktiki olaraq başqabliklərlə el bir Ə, işləyiblər. Bəli, ə, ə, Azərbaycan Respublikası dövründə də və cömhüriyyətə qədər də Qafqaziyə seymində də ermənlərin əlbir olduqları başpiskoplardır. Başpiskoplardır. Başpiskoplar həmişə əlbir oldular. Çünki başpiskoplar onlara torpaq vəd ediblər və bunu da yerinə yetiriblər. Görün nə qədər torpaqlarımızı başpiskoplar istəyir. Lenin dövründə olsun, ilklərdə istəyir də sonrakı Stalin dövründə olsun. Hər iki dövrə fikir versəniz görəcəksiniz ki, Ermənlər torpaq əldə edib. Və 1920-ci il mart ayının 20-sində də Ermənilərin Şuşada törətdikləri təxribat, təxribatın da əslində arxasında elə başeviklər dayanırdı. Çünki həmin təxribatı daşnaqlar törətmişdi. Deməli onların ə, daşnaqların başeviklərlə birbaşa əlaqəsi artıq sübut olunub. 18-ci ilin 31 mart soyqununda da diqqət yetirsəniz, Şamyanı kim təyin etmişdi? Qafqaz komissarı Lenin təyin etmişdi. Lenin o dövrdə ə, Rusiyada Ə, xalq Komsarlar Sovetinin sədri idi, ən böyük vəzifədə dayanırdı. Və Bakını Rusiyanın bir tərkib hissəsinə çevirmək istəyirdilər o dövrdə başhevik Rusiyasının. Yəni demək istəyirəm ki, bu ə, hadisələrin hamısının arxasında ə, ermənilərə dəstək verən başheviklər dayanırdı. Və Nəcman bəy, siz bir tarixçi olaraq necə bilirsiz, biz yeni reallıqlarda, yeni reallıqların fonunda Zəngəzurun tarixini yenidən necə yazmalıyıq bu gün? Bax o dediyiniz Ə, qərarın qeyri-qanuni olması, Antanta tərəfindən tanınmış Azərbaycanın, bütün Azərbaycanın ərazisi olan Zəngəzur və bu kimi ə, məsələlər. Mən bir şəxsin adını çəkmək istəyirəm. Yəni bu şəxsin bir neçə il əvvəl 145 illiyi qeyd edildi. Amma bu insanın yazdıkları, məktubları, telegrafları, fəaliyyətini biz ortalığa qoysaq, Zəngəzurun tamamilə yeni bir tarixini ortalığa qoyacaq. O da Xosrov bə sultanovdur. Bəli. Xosrov bə sultanov fədakâr bir insandır. Çox təəssüflər olsun ki, o araşdırıl, az araşdırılıb. Çox təəssüflər olsun ki, onun Qarabağın general qubernatoru olması faktı və orada gördüyü işlər lazımicə işıqlandırılmayıb, bizim tarixə, dövrliyə daxil edilməyib, az edilib. Belə Çox bir dəfə, tə bəli. bəli, bir cümlə yazılır ki, Qarabağın general qubernatoru, Qarabaq Qarabağ general qubernatorluğu, həm də Zəngəzur deməkdir. Həm də ilk hərbi nazir olub cümləyə. Bəli, ilk hərbi nazir Zəngəzur deməkdir. Və hətta mən ona diqqət yetirməyi istəyirəm ki, mən məhacirət dövrünü araşdıranda baxıb gördüm ki, Xosrov bə Sultanovun Qafqaz Konfederasiya şurasında məhacirətdə olduğu illərdə yazışmalarında, ordakı çıxışlarında yenə də Zəngəzur məsələsi, Qarabağ məsələsi qoyulur. Yəni bu insan o qədər fədakâr bir insandır. Özü də buranın general qubernator olmuşdu. Əslində Zəngəzurdanıdır özü. Əslində Zəngəzurdanıdır. 1879-cu ildə burada doğulmuşdur, burada böyümüşdür. Buranı çox sevirdi və hətta sonradan gəlib burada müəyyən isyanlara da başçılıq etmişdi Sovet rejimə qarşı. Zəngəzuru xilas etmək, Qarabağ xilas etmək adı altındakı silahlı isyanların əsas təşkilatçılarından biri Xosrov bə Sultanov olmuşdur. Yəni demək istəyirəm ki, bax bu bu məqamları araşdırıb ə, ortalığa yeni bir tarix bəlməsinə razıyam, tarix qoymaq lazımdır. Onda Zəngəzur məsələsinə bağlı çox faktlar açıqlanacaq və ə, əsas məsələ bu gün Zəngəzur dəhlizinin açılmasıdır və artıq ə, aparılan bütün işlər, istər siyasi, istər iqtisadi sahədə hər hansı onu sübut edir ki, ə, tezliklə Zəngəzur dəhlizi artıq gerçəkliyə çevriləcək və bu bütün regionu, bütün regionun mənzərəsini dəyişəcək. Necə bilirsiniz, Zəngəzur dəhlizinin açılması bizim Zəngəzur'a qayıdışımızın ilk vələdiyək addımı kimi ə, nə qazandıracaq bizə? mənə elə gəlir ki Zəngəzur dəhlizinin açılması həm Azərbaycan xalqının tarixində çox önəmli rol oynayacaq. Həm də bizim qardaş Türkiyənin tarixinin üçün yə çox əhəmiyyətlidir. Elə bağlılar yenidən bəli, artıq bağlılar yenidən bağlanır. Hı -hı. Yenidən Azərbaycanın həm də Naxçıvanın Azərbaycanla Azərbaycanla əlaqələrinin demək olar ki təmir edilməsi prosesi baş verir ki bu çox vacib məsələdir. Həm də tarixi ədalət öz haqqını yerinə tutur. Bəli, qeyd etdiyimiz kimi. Bəli, tarixi ədalət öz yerinə tutur. Necə ki 28 ilə yaxın Qarabağ işğalda saxlanılan ermənlər görürsüz. Sonda yenə də tarixi ədalət öz yerini tutdu. Yenə də Qarabağ Azərbaycanə qayıtdı. Azərbaycan xalqı yenidən öz dormo torpaqlarına qayıtmaq hüququ qaldı etdilər. Və eyni zamanda da Zəngəzurda o proseslər baş verir və baş verəcək də. Və mən düşünürəm ki, bu həm tarixi bir hadisədir, həm də hüquqi əsasları olan bir hadisədir, həm də ki, regionun inkişafı üçün, iqtisadi inkişafı üçün böyük bir ə, necə deyirlər, yoldu açılır və üpp bir xəritə açılır regionun inkişafı üçün. İndi ermənlərin əgər normal bir yaşamaq istəkləri varsa, onlar da bu prosesə qoşulub yaşaya bilərlər. Amma köhnə ideyalarından əl çəkmək şərti ilə. Qətliamlar, zor, güc, bu cür saxta sənədlər, bu cür saxta əraziləri zəbt etmək, bunlar arxada qalıb artıq. Çünki tarix öz sözünü deyir, sənədlər Bəli. var və bu bir daha onu sübut edir ki, Zəngəzur Azərbaycanın qədim əzəli və əbədi torpağıdır və biz bir xalq olaraq da həmin torpaqlara qayıdacağıq. Təşəkkür edirəm Nəsiman bəy, studiyamıza bə gəldiyinizə görə və bu vacib e, mövzu üzrə e, məsələləri bizimlə bölüşdüyünüzə görə. Sağ olun. Qeyd edəcək ki, studiyamızın qonağı tarixçi jurnalist Nəsiman Yaqublu idi. Biz Nəsiman müəllimlə Zəngəzurdan danışdıq. Zəngəzurun vaxtı ilə Adalətsiz şəkildə Azərbaycandan qoparılaraq Ermənistana verilməsi və 101 ildən sonra tarixe ədalətin bərqərar olunmasından bəhs etdik. Salamat qalın.